Mən bu layihədə su çatışmazlığını aradan qaldırmağa çalışmışam. Bunun üçün bir istixana yaratmışam. Yəni həmin istixanada müəyyən tərəvəz bitkiləri əkmişəm. Bu istixananı suvarmaq üçün bir sadə qurğu qurmağa çalışmışam. Bunun üçün su motorundan istifadə etmişəm. Su motorunu birləşdirmişəm su hovuzuna. Amma onu deyim ki, su hovuzu torpaqda olmalıdır. Yəni hündürdə olmalı deyil. Aşağıda olmalıdır. Su hovuzuna birləşdirmişəm su motorunu. Su motorunu isə zaman relesi birləşdirmişəm. Zaman relesi isə 220 voltluq cərəyana birləşmişdir. Sonra su hovuzundan çıxan su motordan ötürülür istixananın içərisinə. İstixanada onu ötürdükdən sonra hər bir bitkinin yanında müəyyən dəliklər açmışam. Bundan sonra mən əgər suyu cəryanı, yəni qoşandan sonra burada gedən prosesi sizə deyim necə gedəcəksiniz. Burada zaman relesinin məqsədi ondan ibarətdir ki, mən burada vaxtıma da qənaət etməyə çalışmışam. Onun üçün həmin zaman relesini müəyyən günlər ərzində qururam. Misal üçün saat 9-dan 10-un yarısına qədər bu müddətə qururam. Yarım saat ərzində hər gün bu hazır olur. Yarım saat ərzində su vurulur istixanaya. Hər bir bitkinin yanına müəyyən dəliklərdən damcı yolu ilə istixana suvarılır. Və bu suvarma sistemi vasitəsilə mən həm suya qənaət etmiş oluram, həm də hər vaxt, yəni hər gün eyni saatda gəlib bu suyu suvarmadan istifadə etmirəm. Yəni məndən asılı olmayaraq, deməli zaman relesi işə düşür. Necə ki biz axşamlar saatı qururuq ki, səhər işə getmək üçün o bizə saat 8-də vurur, biz oyanırıq. Burada da bu cür proses gedir. Yəni hər gün 9-da rele özü işə başlayır. Yarım saat istixananı suvarır və özü də elə yarım saatdan sonra sönür. Və bununla da mən müəyyən damcı üsulu ilə, yəni az miqdara sudan istifadə eləmişəm, istixananı sulayıram, bitkilərim düzgün inkişaf edir, həm suya qənaət etmiş oluram, bu bilirsiniz ki, şirin su hal-hazırda azalmaq üzrədir, şirin suya qənaət eləmək lazımdır, qənaət edirəm. Həmçinin də bundan mən məhsuldarlığı artırıram. Yəni, heç bir qənaət olmur. Torpaqda suyun çoxluğu yaranmır. İndi isə maketimizin üzərinə əlavə eləmişik. Bu bizim təklifimizdir ki, bunu eləyək. Yəni, bəzən olur ki, işıqlar sönür. İşıq sönəndə bizdə suvarma sistemi dayana bilər. Bunun qarşısını almaq üçün biz, deməli, İstixananın üzərinə qoyduğumuz xüsusi örtüklər o günəş enerjisini özündə toplayacaq və yenidən enerjiyə çevriləcək və zaman relesi işə düşəcəkdir və yenidən öz suvarma sistemimizi yerinə yetirəcək. Yəni, bizdə heç bir geri qalma olmayacaq. İşıq yansa da, yanmasa da həmişə bizdə suvarma sistemi düzgün qaydada yerinə yetiriləcəkdir və istədiyimiz məhsuldarlığı alacaq.